Dəyərlilər Əmlak Seyit kanalının izləyiciləri, hər vaxtınız xeyir olsun, gününüz uğurlu keçsin. Bu gün sizlərə Yeni Yasamalda 77 nömrə marshrutun sonunda satışa çıxmış təmirli 2 otağlı mənzil təqdim edəcəm. Mənzilimizin ümumi sahəsi 85 kvadratmetrdir, qarnı 2 otağdan ibarətdir. 12 mərtəbəli binanın 2-ci mərtəbəsində yerləşir. Mənzili ətraflı təqdimatına keçməzdən öncə kanala abunə olmağınız xahiş olunur. Kanala abunə olaraq bizə dəstək olun, biz də satışda olan mənzilləri çəkib sizə təqdim edəcəyik. Cəsim mənzilin zətfəqdimatına. Gördüyünüz mənzilimizin giriş hol hissəsidir. Döşəməmiz granit bərməristi poldur. Binanın qazı su yəşiyığı daimidir. Sənəd çıxarış kupçadır. Mənzilimizin giriş hissəsi, sol tərəfdə sanitar qovşağımız yerləşir. Qonaq otağımız, mətbəximiz və yataq otağımız yerləşir. Başlayaq yataq otağımızdan ətraflı təqdimatına. Gördüyünüz mənzilimizin oturma otağıdır, qabağa açıqdır. Gün düşən tərəfdə yerləşir. Mənzil təzə təmir olunub, təmirdən sonra yaşayış olmayıb. İsitmə sistemi qombi sistemidir. Burada mənzilimizin mətbəxi yerləşir, mətbəximizin birbaşa çölə pəncərəsi var. Mətbəximizdən evanımıza çıxışımız var. Mebelimiz yığılıb, aksessorlarımız qoyulub, radiatorlarımız qoyulub, yaşayışa tam hazır vəziyyətdedir. Kombi aparatımız da qoyulmuşdur. Və mətbəx hissəmiz. İndi isə keçək mənzilimizin qonaq otağı və sanitar qovşaqlarının tərkibə. Sol tərəfdə belə bir şkaf yığılmışdır. Artıq əşyaları yığmaq üçün. Burda mənzilimizin qonaq otağı yerləşir. Normal ölçülü, məhlis qonaq otağımız var. Mənzilin qiyməti şərt bölməsində qeyd olunacaqdır. Əlaqə nömrəmiz də şərt bölməsində qeyd olunacaqdır. Sanitar qovşağımızla da ətraflı tanış olaq. Giriş sistemimiz Sanitar qovşaqımıza lazım olan aksessuarlar qoyulmuşdur, yaşayışa tam hazır vəziyyətdedir. Bir daha mənzil haqqında ümumi məlumatı qeyd edim. <coughs> Mənzilimiz yerləşir Yeni Yasamalda 77 nömrə marshunun sonunda, 12 mərtəbəli binanın 2-ci mərtəbəsində, 2 otaqdan ibarətdir. Qazı, su, işığı daimi dir, sənəd çıxarış kupçadır. İpotekası təsdiqlənmiş əsasdır, mənzili ipotekiyə sala bilərlər. Mənzil nağsatlıq kreditlə satılmır. Yalnız dövlət ipotekası təsdiqlənmiş şəxslər mənzili ala bilərlər. Mənzilə baxış keçildikdən sonra yerində mənzil sahibi ilə qiymət danışıqı olacaq, endirim olunacaqdır. Sizin də satışda mənziliniz varsa, buyurub müraciət edə bilərsiniz. Həm video çəkilişini, həm də satışını təşkil edə bilərik. Videonu bəyənib kanala abunə olmağı unutmayın.